Rustav Ümerov'un yerli muavini var. 27 yaşlı Laşa Lobjanidze rəsmi olarak 17 aprel tarixində qeyd olunan vəzifəyə təyin olunub. Lobjanidze iqtisadi, maliyyə, səhiyyə və mədəniyyət məsələlərinə nəzarət edəcək. Merin yeni muavini ixtisasla hüquq müdafiəçisidir. O yeni vəzifəyə təyin olunana qədər Əmlakın İdarəsi və İqtisadi İnkişaf Xidmətinə rəhbərlik edib. 2009-cu ildən 2013-cü ilə qədər Rəsmi Reyestr Milli Agentliyinin Rustavi Qeydiyyat Xidmətində və Ədliyyə Evində müxtəlif vəzifələrdə çalışıb. O həmçinin BMT İnkişaf Proqramının təlimçisidir. Laşa Lobjanidze vəzifədə səlahiyyətlərini icrasına bugün başlayacaq. Bugün Litva nümayəndələri Rustavinin qonağı olublar. Panavejis şəhərinin folklor ansamblı Milestilanın üzvlərini və Mədəniyyət və İncəsənət xadiminin nümayəndələrini Rustavi şəhər icra başçısı David Cikia, Şuranın sədri David Mağlakelidze və merin muavinləri qarşılayıblar. Litvalılar bir həftə ərzində Gürcüstanda qalacaqlar və bir neçə şəhərdə konsertlər keçirəcəklər. Rustavi meri David Cikia xaricilərə qonaq gəldikləri üçün təşəkkür edib və onların şəhərləri ilə dostlaşmaq istədiklərini bildirib. Litvalıların Rustavi şəhərinin qonağı olmalarını Rustavi Şəhər Şurasının sədri David Mağlakelidze də əhəmiyyətli və yüksək hadisə kimi qiymətləndirilib. 19-cu mikrorayonda yerləşən 10 nömrəli binanın sakinləri binanın ətraf ərazisinin abadlaşdırılması xahişi ilə öz dairələrinin majoritar deputatı Mamuka Mikautetzeyə müraciət ediblər. Qeyd olunan həyətdə binaya qədər gedən yol qəzalı vəziyyətdədir və möhkəm yağışda burada yerimək mümkün deyil. Majoritarın köməyi ilə elə bugün zədəli yolun təkisinə çınqıl tökülüb. Mamuka Mikautadzenin məlumatına əsasən reabilitasiya olunması lazım gələn yolun qeyd olunan hissəsi özəl şəxsə satılıb və buna görə hökumət yolun tam reabilitasiyasını həyata keçirə bilmir. Dmanisi'dən sonra pulsuz tibbi müayinədən Marneoli əhalisi yararlandı. Kömü Kartli Bölcə Rəhbərliyinin və Nitkin İnkişafı və Korreksiyası Mərkəzi Logomedin təşəbbüsü ilə Marneoli bələdiyyəsində yaşayan uşaq və böyüklər pulsuz tibbi müayinədən keçiriliblər. Müayinə prosesində qubernator Batax İzinaşvili müavini və Marneoli bələdiyyə sədri ilə birlikdə iştirak edib. Pulsuz müayinələrin məqsədi orqanizmdəki pozuntuların üzərə çıxarılması və diaqnostikasıdır. Tibbi müayinələr Tetrinçqaroda, Bolnisidə və Zalqada da planlaşdırılır. Gürcüstan Ədliyyə Nazirinin təşəbbüsü ilə bugündən 20 iyun tarixinə qədər yeni tipli şəxsiyyət vəsiqəsi pulsuz veriləcək. Ədliyyə evindən bildirirlər ki, ID kart almaq üçün vətəndaşlar ədliyyə evlərinin filiallarına, dövlət xidmətlərinin inkişafının ərazi xidmətlərinə və ya ictimai mərkəzlərə müraciət etməlidirlər. Aksiya çərçivəsində vətəndaş şəxsiyyət vəsiqəsinin fotoşəkilin çəkilməsi və bank ödəməsindən azad olur. Qurumun məlumatına əsasən, itirilmiş və ya zədələnmiş vəsiqə əvəzinə pulsuz yeni şəxsiyyət vəsiqəsi verilmir. Rustavidə yaşıllıq aksiyası. Mesxişvili küçəsinin ətraf ərazilərində 20 ədəd şam ağacının fidanı əkilib. Aksiyada Rustavidə Partizan Bağbanlıq Təşkilatının üzvləri iştirak ediblər. Könüllülər də ağac əkiblər. Təşkilatçıların məlumatına əsasən, müvafiq tipli aksiyalar davam etdiriləcək və şəhərin müxtəlif yerlərində də yaşıl ağaclar əkiləcək. Təşkilatçılara ağac tinklərini Gardeniya verib. Gigalord Kipanidze adına Rustavi teatrında Litva nümayəndələri konsert veriblər. Miestilinay folklor ansamblının üzvləri Rustavili tamaşaçılara konsert nömrələri təqdim etdilər. Gecədə Kvemo Kartli qubernatoru Patax İznaşvili, şəhər şurasının üzvləri, merin muavini və digər xidmətlərin nümayəndələri iştirak ediblər. Rustavi Mədəniyyət və İstirahət Parkında idman tədbirləri. Həvəskar idmançılar dağ velosipedləri ilə velo yürüşdə iştirak ediblər. Turnir Sibildə də keçirilib. İdman tədbirlərini komplektləşdirilmiş komandalarla qaçışçılar başlayıblar. Estafeti velosipedçilər başa çatdırıblar. Yarış Giga Culiyaşvilinin təşkilatçılığı ilə keçirilib. Tədbirə müxtəlif şirkətlər maliyyə dəstəyi veriblər. Rustavi Avtodromunda Drift Çempionatı. 2015-ci ilin yekun mövsümünün açılışı ilə bağlı Drift Show 2015 tamaşa yarışına start verilib. Avtodromda idmanın bu növünün tamaşaçılarının olduqca böyük hissəsi yığışdı. Yürüşdə peşəkar avtoyürüşçülərlə yanaşı həvəskarlar da iştirak ediblər. Cari mövsümdə Rustavi Beynəlxalq Avtodromu avtomobil həvəskarlarına daha maraqlı yarışlar təqdim edəcək.
Macaristanın yüksək texnologiyalı texniki abadanlıq istehsal edən Ekovizi şirkətinin nümayəndə heyətinin üzvləri bu gün Rustavi su şirkətinin qonağı olublar. Nümayəndə heyətinin üzvləri baş qurğularına, yalqız və çatma anbarlarına baxış keçirirlər və şirkət tərəfindən quraşdırılmış xlorlaşdırma abadanlığının iş prosesi ilə yerindəcə tanış olublar. Rustavi su şirkətinin obyektlərində artıq 2 ildir ki, Avropada tanınmış və prestijli şirkət olan Ekovizin yüksək standartlı xlorlaşdırma abadanlığı quraşdırılıb. Qeyd olunan aparat vasitəsilə fasiləsiz dövriyyə ilə xam su işlənilir və təmizlənir. O suda xlorun miqdarı norma çərçivəsində olmasını təmin edir ki, bu da suyun keyfiyyətinin saxlanılması üçün əsas şəraitlərdən biridir. Bunun nəticəsində baş qurğu, anbarlar və şəhər şəbəkəsinin bütün əsas nöqtələrinə təmiz içməli su verilir. Qardabali bələdiyyəsində qurucu David adına Square'in reabilitasiyası aparılır. Reabilitasiya işlərini tenderdə qalib gəlmiş şirkət həyata keçirir. Reabilitasiya artıq başlayıb və tenderdə müəyyən olunmuş vaxtda bir aya başa çatacaq. Qardabali bələdiyyəsində bələdiyyə nümayəndəsi James Xarcıyanın qeyd etdiyi kimi Square'in təmirinə yerli büdcədən 167.152 lari ayrılıb. Rustavi Şəhər Şurasının üzvlərinə ötən ilin yerli büdcəsinin icra hesabatı verilib. Deputatlar Meriyanın Maliyyə Büdcə Xidməti tərəfindən hazırlanmış təqdimata tanış olublar. Büdcənin icra tendensiyalarını detallı şəkildə müzakirə ediblər. Konkret suallar da verilib. Maliyyə Büdcə Xidməti tərəfindən edilən izahatlardan sonra isə Şura təqdim olunan hesabatı qəbul edib. Şurada müvəqqəti işçi qrupu yaradılıb. Qrup, Rustavi bələdiyyəsi ərazisindəki istirahət zona və parklarında torpaq sahələrinin özəlləşdirilməsinin məqsədə uyğunluğu məsələsini öyrənəcək. Qrupun tərkibində şura üzvlərindən əlavə yığıncaq səs hüququ ilə müxtəlif xidmət nümayəndələri dəvət olublar. Müvəqqəti işçi qrupuna majoritar deputat Marilyn Lapazit rəhbərlik edir. Leonidze küçəsində Square'in abadlaşdırılması işləri aparılır. Qeyd olunan küçənin 2, 4 və 6 nömrəli binaları ərazisinə müasir standartlı istirahət yeri yaradılacaq. Əraziyə daş örtüyü döşənəcək. Tenderdə qalib gəlmiş şirkət artıq prosesə başlayıb. İşlər tamamlandıqdan sonra qeyd olunan ərazidə istirahət oturacaqları və zibil qabları quraşdırılacaq. Paralel olaraq Leonidze'də piyada səkilər də abadlaşdırılacaq. Gürcüstanda Avropa immunlaşdırma həftəsidir. Həftənin məqsədi peyvəndin yaxşılaşdırılmasıdır. Qeyd olunan həftə çərçivəsində immunlaşdırmanın əhəmiyyəti haqqında məlumatlılığın artırılmasının müxtəlif vasitələri həyata keçiriləcək. Həkimlərin məlumatına əsasən, immunlaşdırma həftəsi peyvənd vasitəsilə müalicə oluna bilən xəstəliklərə yönəlib.